Mənim tarixim Azərbaycanın qədim şəhəri Şəkidən başlayır. Azərbaycan türkünün ən qədim diyarları olan Dişovuzdan, Daşovuzdan başlayır və qədim türk elatlarından biri olan Kınıq tayfasından başlayır və Baş Qafqazın ətəklərində mənim doğulduğum kənd Azərbaycanda qədim türkçülüyün vətəni kimi min illərlə o diyarda, o kənd türkçülüyü yaşadıb və Başgöynü kəndində doğulmuşam. Sadəcə olaraq bir kənd deyil, Qanıq adını, ondan sonra Göynük dağının adını, Dişovuzun adını yaşadan, türkçülüyü yaşadan bir kənddir. Göynük, Azərbaycanın ən qədim türk kəndlərindəndir. Kəndin və qonşu yaşayış məskənlərinin ən qədim sakinləri Kimmir, İskit, yəni Skiflər, Sak türklər olmuş, sonralar bu ərazidə Oğuz türklərinin Qınıq tayfası kimi möhkəmlənmişdir. Bu cəsur türk tayfası, şimal-qərbi Azərbaycan torpaqlarının düşmən basqınlarından qorunmasında mühüm rol oynamışdır. Qanıq çayı, Qonuq dağı kimi bir çox başqa adlar da Oğuz tayfasından bugünkü nəsillərə yadigar qalmışdır. Göynük, şimal-qərbi Azərbaycanda çox mühüm strateji məntəqə idi. Mahalın ərazisi Kitab-ı Dədə Qorqud dastanındakı Bəkil oğlu İmran boyu ilə birbaşa bağlıdır. Şəkidən qərbə doğru uzanıb gedən Dişovuz, yəni Daş üzü düzü bu geniş ərazidəki qədim türk kəndləri, saysız hesabsız İskit Oğuz qəbristanları, neçə-neçə kurqanlar məhz bu ərazidədir. ...18-20-ci illərdə atam Mikayıl Mahmudoğlu o zaman Şəkini üzük qaşı kimi əhatəyə mühasirə almış, erməni daşınaq yuvalarının dağıdılmasını çox fəal iştirak eləyib. Göynük iyidlərinlə birlikdə bu əməliyyatı başa çatdırandan sonra Gəncəyə Nuru Paşanın xilaskarlıq ordusuna müraciət eləyib, məlumat verib, sonra Biləcərə qədər at sürüb gəlib. Və sonralar 30-cu ildə Göynükdə çox qüdrətli xalq üsyanı başlandı. Kollektivləşmə dövründəki cəmaatı nəyi var tüvəlindən alırdılar. O zaman həmən o Qınıq eli, o Göynü eli həmişəki kimi yenidən ayağa qalxdı, üsyana qalxdı və Göynüyü tamam idarəçiliyini ələ keçirəndən sonra Göynüyün bölümündəki dağlardan aşaraq gəlib Şəkiyə indilər və Şəkidə də o zaman çox ciddi proseslər gedirdi. Bütün bizim ziyalılarımızı məhbəsə doldurmuşdular. O zaman Çar Rusiyası Şəkin alında tikdiyi məhbəs indi də durur. O məhbəsə doldurmuşlar. Atam dəstər başçılarının biri kimi gəlib o məhbəsi açıb Şəkinə ziyalılarını tutulan dəyərli adamların hamısını buraxıb və 4 gün ərzində də Göynü yiğidləri Şəkini əldə saxlamışdılar. Hər şey burada baş verir. 1930-cu ildə Şəki türbəsi adlanan, xalq arasında Şəki məhbəsi adlanan bu binada, bu türmədə. Və ondan sonra bura diviziyalar yer edilmiş, təzdən həmən dağlarla geri qayıdılıb və mənim doğulduğum evin qarşısına bax, bu calığa tut ağacı o zaman tut ağacıdır. Onun dibindəki bu namaz daşı da odur. Mənim üçün o çox qiymətli yadiyardır. Atam o Şəkidən qayıdıb gəlindən sonra gəlib beş açılan çeyində oturub tüfəngi diriyib onun qırağına fikirli-fikirli nənəm doğulduğum mənim otağın eyvanından atama deyib, sən gəl nəsə eləyibsən, gəlib oturubsan, nə fikirdəsən? Deyib, heç bir şey eləməmişik. Dustaxananı getdik, açdıq, buraxdıq Şəkidə. Bu dəfə daha məni hökmən güllələyərlər. Yəni, bunlar mənim tariximdir. Bunların hamısı mənim ürəyim başında yaşayır. Bundan sonra müharibə başlayanda, təzdən o təmizləmə əməliyyatı başlayanda atam hiss edir ki, bu dəfə bunun axırıdır. Mənim o zaman bir yaşım olub. Bizim bütün, mənim 4 qardaş, bir bacım. Bizim hamımızı atlara yükləyib, keçələrin arasına büküb, bir gecənin içində çıxardıb. İndi bu saat Qax rayonunda bütün o Oncalı kəndi, Tanqıt kəndi, bütün o meşələrdə bizi saxlayıb. Mənim bacım Minaya da həmən bu meşələrdən birində həlak olub, ölüb. Ondan sonra biz Zaqatala, axırda gedib mən Balakəndə, birinci sinifə Balakəndə getmişim. Balakəndə Sarıbulaq kənd orta məktəbini bitirmişim. Yəni, uşaqlığım mənim bu cür keçib. Mən çox fəxr edirəm ki, mənim belə atam olub və özümü onun ruhları qarşısında borçlu hesab edirəm ki, mən onun ruhları qarşısında baş aşağı olmayım.
Yaqub Mikayiloğlu Mahmudov 1939-cu ildə Şəkinin Başgöyünü kəndində dünyaya göz açıb. 1962-ci ildə Bakı Dövlət Universitetinin Tarix Fakültəsini fərqlənmə diplomu ilə bitirib. 1966-cı ildə namizədlik, 1989-cu ildə doktorluq dissertasiyasını müdafiə edərək tarix elmləri doktoru elmi dərəcəsinə yiyələnib. O, əməkdar elm xadimi, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, Milli Məclisin deputatıdır. Mindən çox elmi əsərin və elmi publisistik məqalənin müəllifidir. Şöhrət və şərəf ordenləri ilə təltif olunub. Torpaq, yurt sevgisi Yaqub Mahmudovun içində həmişə yaşayan, ona güc, qüvvət verən enerji mənbəyidir. O, vaxtaşırı imkan düşən kimi doğma yurt yerlərinə baş çəkməyə tələsir. Həm yerliləri ilə görüşüb, kəndin problemləri ilə bağlı irili xırdalı məsələlərin həllində onlara yardımçı olmağı özünə borc bilir. Kənd məktəbində müəllim və şagirdlərlə görüşsə, bir başqa aləmdir. Böyük arzularla yaşayan bu məktəblilər, görkəmli alim olan həm yerliləri ilə fəxr edirlər. Elə bu xatirə foto da tarixə şahidlik eləmək üçün çəkilir. ...1985-90-cı illər... Yaqub Mahmudovun elmi-pedagoji fəaliyyətinin ən qaynar illəri. O, bu dövrdə səyyahlar, kəşflər, Azərbaycan... Ağqoyunluların hakimiyyəti dövründə... yəni 15-ci əsrin ikinci yarısında... Azərbaycanın Avropa ölkələri ilə əlaqələri... ali məktəblərin tarix fakültələrinin tələbələri üçün... orta əsrlər tarixi kitablarını nəşr etdirir... Öz haqlı elmi mövqeyindən dönməyən alim 1989-cu ildə Moskva Dövlət Universiteti Tarix Fakültəsinin Elmi Şurasında Ağqoyunlu və Səfəvi dövlətlərinin Qərbi Avropa ölkələri ilə qarşılıqlı əlaqələri mövzusunda doktorluq dissertasiyası müdafiə edir. Yaqub Mahmudov 1994-98-ci illərdə gərgin və intensiv elmi araşdırmalarla da məşğul olur. Alimin bir-birinin ardınca Azərbaycan tarixi, intibah dövrü, Azərbaycan diplomatiyası, Altay xalqları, Ural xalqları, ata yurdu və başqa monoqrafiyaları, dərslikləri, dərs vəsaitləri nəşr olunur. Bu illər ərzində Azərbaycanda yüksək ixtisaslı tarixçi kadrların hazırlanmasına böyük əmək sərf edən Yaqub Mahmudovun elmi rəhbərliyi ilə 20 nəfərdən çox tarixçi alim, namizədlik və doktorluq dissertasiyaları müdafiə eləmişdir. Rəsul Zeynə 66-cı ildə mənim görüşüm Akademiyanın rəyasət heyətinin binasında 2-ci mərtəbədə və o məni qəbullədi. Oradan isə mənim mübarizə ilə dolu tarixdəki mübahisələrlə bağlı həyatım başlandı. Rəsulzadə da gəncliyi çox sevirdi və biz sual verəndə də deyirdik, gənclik həmişə mütərəqqidir, gənclik inqilabı ruhdadır, gənclikdə mühafizəkarlıq yoxdur. Biraz keçdi, mənə qoydu onun tarix redaksiyasının müdür. Sonra birazdan sonra Azərbaycan tarix redaksiyasının müdiri. Və bizim mübarizə dolu həyatımız başlandı. Sözlüklər yaradırıq, hansı məqalələr geçsin. Azərbaycan sözü. Tökülüşlər hamı üstümüzə. Dedi, bu nədir? Azərbaycan SSR. Hamı tökülüşdür, Azərbaycan Sovet Sosialist Respublikası. Enslopeyə bu terim düşməlidir. Mən dedim, yox, Azərbaycan sözü düşməlidir. Cənubi Azərbaycan düşməlidir, Şimali Azərbaycan. Rəsul Zeynə dedi, çox düzdür. Gedin, Azərbaycan sözünü əlavə eləyin. Günlərin birində Rəsul Zeynə dedi ki, bəs hanı bunların xəritələri? Dedim, Rəsul müəllim, xəritələr yoxdur. Niyə yoxdur Azərbaycan tarix xəritələri? Dedim, ona görə ki, tarixin üstündə bir xəritələr atlas buraxdılar və o atlası göndərdilər buradan İravana, Yeremiyana, Rəyə. Onlar da atlası doğratdı. Dedim, qorxuram ki, biz də təzdən xəritə hazırlayanda onu da göndərib doğradılar. Bu qorxuram sözünü mən bir də şey deyəndən sonra dedi, mən heç nədən qorxmuram.
Mən sənin qorxuram sözündən qorxuram. Xəritəsiz ensiklopediya buraxılmayacaq. Azərbaycan ensiklopediyasında Azərbaycanın bütün tarix xəritələri olmalıdır. Rəsul Rzeylə tanışdıq, onun Azərbaycançılığı, onun cəsarəti mənə bir yeni həyat dərsi verdi və ensiklopediyadakı hazırlığım mənim ömrü boyu həyatım üçün növbəti məktəb oldu. Bir neçə dəfə şair mənə müraciət elədi ki, Qobustana getməliyik. Məsələnin mahiyyətini mən bilirdim. Mətbuata gedir ki, Qobustan dağılır. Amma Rəsul Rzanın nə üçün bunu dediyini mən o rətman bağlaya bilmirdim. Və bir iki dəfə dedi ki, kim Qobustanı yaxşı bilir? O zaman da Zeyl Kölüsü Yampozski vardı. O həmməşə belə yumorla deyərdi ki, Qobustan İsaq Cəfərzadənin qızıdır, mən də onun sevgilisiyəm. Və mən Rəsul Rzanı başa düşdüyüm üçün onu iki kəlmədən başa düşürdüm. Yampozskinin də vaxtını aldım və biz bir günü Rəsul Rza, Yampozski, mən Qobustana yola düşdük. Qobustana getdiyimiz gün biz səhərdən axşama kimi o yol boyu bütün abidələrə girdik. Rəsul Rzanın bıçaq vursan bir damcı qanı çıxmazdı. Yəni bu yol boyu bütün ovdanları gəzdik. Gedib kiçik daşa çatdıq, gün batır artıq, qürub vaxtıdır. Düşən kimi bir dedi, bura salam verək bizim üçün. Allah özü də bağışlamaz ki, ora gəldik, bu ulularımızdan yaratdığı bu abidəyə baş çəkməyib getmək bizə salam verək, amma bura gələcəyik. Səhərsi günü Rəsul Rza mənim çağırdı, dedi, bu məktubu oxu. O qədər kəsərli, o qədər tünt bir məktub yazıldı Moskvaya. Rəsul Rza'nın imzası, Qara Qarayevin imzası bizim məşhurlarımızın. Və Qobustanı dağılmaqdan Rəsul Rza xilas elədi. Mən bu gün nə etmişəmsə, həyatımda yaxşı nə varsa, həyatımdan keçən üç kişiyə borçluyum, üç nər kişiyə. Atam Mikayəl Mahmudoğluna, uzun müddət birlikdə işlədiyim Rəsul Rzaya, bir də Azərbaycan xalqının dahi oğlu Heydər Əliyevə, tələbəli illərindən tanıdığım Heydər Əliyevə. Yaqub Mahmudov 2004-cü ildən Azərbaycan Milli İlimlər Akademiyası Tarix İnstitutunun direktoridir. Təcrübəli elm təşkilatçısı olan Yaqub Mahmudov qısa müddət ərzində Tarix İnstitutunun fəaliyyətində də əsaslı dönüş yaratmışdır. Onun təşəbbüsü ilə İnstitutun elmi tədqiqat planları dəyişdirilərək yenidən işlənmiş, əsas diqqət Azərbaycanın ayrı-ayrı dövrlərdə itirilmiş ərazilərinin tarixinin araşdırılmasına yönəldilmiş, Cənubi Azərbaycan, Qarabağ, Naxçıvan, İrəvan, Borçalı, Dərbənd, Azərbaycan xalqına qarşı həyata keçirilən deportasiyalar və soyqırımları tədqiqat obyektlərinə çevrilmişdir. Alimin rəhbərliyi və bilavasitə iştirakı ilə qısa müddət ərzində işıq üzü görmüş fundamental Qarabağ tarixi, Naxçıvan tarixi, İrəvan tarixi, Azərbaycan tarixi atlası və onlarla monoqrafiyalar Tarix İnstitutunu Akademiyanın qabaqçıları sırasına çıxarmışdır. Mənim aləmdə tarixçiliyin birinci şərti tarixçi millətini, vətənini sevən adam olmalıdır. Onun içində vətən yanğısı olmalıdır. Əgər vətən yanğısı varsa, millətini sevirsə, özünü fəda eləməyə hazırsa, millətinə ondan tarixçi olar. Tarixçi rastlaşdığı vətən torpağında gördüyü, söhbət elədiyi insanlar, rast gəldiyi maddi mədəniyyət nümunələri, onların hamısına öz gözü ilə baxmalıdır. Başqa gözlə onun mənasına, dərinliyə, mahiyyətinə varmaq olmaz. Mən küçəylə hərəkət eləyəndə bir qədim mis qab görəndə mən gedirəm tarixin qədimliyinə. Bir xalça görəndə hökmən naxışlara fikir verirəm, bizim milli ornamentlərimiz orada baxırlar. Bir qılınc görəndə, bir dəbilqə görəndə mən orada Koroğlunu görürəm. Mən orada Babəki görürəm və qədim sənət sahələrimizi görürəm. Hökmən milli naxışlarımızı axtarıram. Yəni, mən onun yanından təsadüf keçə bilmirəm. Ən azı əlimi dəyməliyəm, ən azı yanında dayanmalıyam. Papaqsa başıma qoymalıyam, qılınçsa əlimə götürməyə çalışmalıyam. Onunla da mən tarixmə, keçmişmə qovuşuram və ürəyimdəki, qəlbimdəki enerji 1-ə 100, 1-ə 1000 nə qədər artır tarixmə bağlanıram. Heydər Əliyev
dünya tarixində Azərbaycanlı dahisidir. Bunu mən Heydər Əliyevin sağlığında yazdığım kitablarımda da, əsərlərimdə də qeyd eləmişəm. Mən Heydər Əliyevi ilk dəfə Washingtonla, Cəvahirlər Nehru'yla, Atatürk'lə, Bismarck'la müqayisə eləyənlərdənəm, yəni əsərlərimdə. Və həmişə mən Heydər Əliyevə üstünlük verirəm. Ona görə üstünlük verirəm ki, Bismarck öz işlərini həyata keçirəndə böyük bir xalqın iqtisadi potensialını arxalandı. Cəvahirlər Nehru'nun arxasında böyük Hindistan dururdu. De Gaulle'un arxasında Fransa, George Washington'un arxasında Amerika. Heydər Əliyev isə Sovetlər İttifaqının o zaman təxminən 3 milyon, 4 milyon əhalisi olan, əzilən, hüquqlara tapdalınan, kadrların inkişafının qarşısı kəsilən, siyasi qarşı adamları buraxılmayan, əzilən bir xalqın oğlu. Yəni, belə vəziyyətdə Heydər Əliyev dünyanın altında birini təşkil edən Sovet İttifaqı kimi böyük dövlətin başçılarının biri səviyyəsinə yüksəldi. Yəni, bu, dünya tarixinin dahilərində olmayan haldır. Heydər Əliyevin ikinci böyük hünəri bu zirvələr içərisində daha uca zirvə olmasını Heydər Əliyevə bəxş edən ulu tanrıdır ki, Heydər Əliyev iki sistemdə yaşayır. O sistemdə də Sovet İttifaqı kimi bir dövlətin başçılarından biri səviyyəsinə ucaldı və Azərbaycan müstəqillik qazanında yenə də dünyanın dahi şəxsiyyətləri sırasından o dahi şəxsiyyətlərinin biri kimi ucaldı Heydər Əliyev. Və mənim həyatımda Heydər Əliyevin xüsusi yeri var. Tələbəlikdən mən tanıyıram Heydər Əliyevi. Tələbəli illərimizin 2 ili üst-üstə düşüb. Mən tarix fakültəsinə girəndə o 5-ci kursdaydı, daha 2 il eyni vaxtda düşdü. Və tələbəli illərindən Azərbaycan gəncliyini, Azərbaycan varlığını Heydər Əliyevin necə ürəkdən müdafiə elədiyini, necə cəsarətlə müdafiə elədiyini mən canlı şahidiyəm. Bu haqda yazılarım da var. Amma Heydər Əliyevin o zaman üçün Azərbaycana böyük xidməti xalqımız qarşılıdır ki, o Sovet dövründə ağır təqiblər şəraitində Azərbaycanı müstəqil yaşamağa hazır olan bir ölkəyə çevirdi. Heydər Əliyev bunu bacardı. Bu çətin məsələdir. Bütün iqtisadi sahələr Azərbaycanda yaratdı, sənaye sahələrini yaratdı. Əsas odur ki, böyük Azərbaycan intibahını başladı Heydər Əliyev. Bizim milli mənəvi varlığımıza dirçaltdı. Bizim o zaman bir çox ziyalılarımız məhv olub gedə bilərdi. Bakhtiyar Vahabzadə, Rəsul Rza, çoxları. Çünki milli hərəkət başlamışdı. Heydər Əliyev onların hamısını qorudu. Mən isə enstiklopediyanın ən ağır vaxtında ki, bizi yoxluyurdular, bizim tutulmaq təhlükəmiz vardı. Cavan oğlandım, birdən o hadisələrin gedişində enstiklopediya elmi işlərcə baş redaktor malını elədi. Yəni, ətrafdakı dönükləri başa saldı ki, Heydər Əliyev xalqını necə sevir və onun istiqaməti hansı istiqamətdir. Müstəqillik dövründə də həyatımın bütün keşməkeşlərində mən Heydər Əliyevin qüvvətli əlini hiss eləmişim. Tarixçi olaraq Azərbaycanın xəritələrini çap etdirmişəm. Böyük səs-küyə səbəb olub və bizə sayısız hesabsız notalar gəlir. Heydər Əliyev məni çəkib çıxardı bu ağır şəraitdən. Ata yurdu kitabını yazdıq, bütün Azərbaycanı biz təbliğ elədik. Bununla əlaqədar içərdəki dönüklər də bizim xaricdəki hücumçulara qoşuldular. Heydər Əliyev yenə də məni çəkdi çıxardı. Heç yadımdan çıxmır. Şəkidə 2002-ci il ilk noyabr günlərində ilk Olimpiya kompleksinin birisinin açılışı oldu. Şəki böyük insanlar yetişdiribdir. Böyük siyasi xadimlər, el mədəniyyət xadimləri, Mirzə Fətəli Axundov kimi, Fətəli xan Koyski, Rəşid bəy Əfəndi, Salman Mümtaz, Sabit Rəhman, bizlə burada bərabər bir yerdə olan böyük şairimiz Bəxtiyar Vahabzadə, böyük alimlər, getiribdir. Onlardan biri böyük tarixçi Profesör Mahmudov burada. Şəhər şəhərin 6 bütövlük də bizim tarix xəzinəmizdir. Qədim şəhər bunun altındadır. Yeri gəlmişkən bu Bakı sözünün özü də qədim türk dillərində təpə deməkdir. Qədim Bakını bütün o şəkillərdə araşdırıb baxsaq, görərik ki, Bakı çox səfalı yerdə bir təpənin üzərindədir. Bakı doğrudan da bir təpənin üzərində yerləşib. Yəni, içəri şəhər bu cür düşünülüb salınmış, çox səfalı bir yerdə. Və buradakı abidələrin hamısı Azərbaycan xalqının milli xəzinəsidir. Qoşbaşı abidələr
Bunlar Moğolistan'dan başlayarak Bosniya, Serbiya'ya kadar bütün Anadolu, Azerbaycan, Cənubu her yerde bu koşbaşı abidler var. Bunlar da bu abidler Türk'ün en kadim totemidir. Harada Azerbaycan Türk, harada Türk varsa bu abideler var. Ona göre de bizim düşmanlarımız da çok vakti bizim izimizi bu torpaqlarımızdan itirmekten ötürü. Bak bu abideleri, xüsusunda koşbaşı abideleri məhvilemeye çalışırlar. Yaxşı ki bu Azerbaycan'da korunup saxlanılıb bizim muzeylerimizde var. Mesela Azerbaycan'ın her yerinde. Naxçıvan'da bunu məhvilemişler. Aşıq Səma altında muzey düzeldildi. Orada saxlanılıbdı. Lerikdə dağların başında Cəngəmiran. 18 hektarlık büyük qədim qəbristanın hamısı bu abidelerdir. Bunlar Türk'ün möhürüdür. Yer üzerinde harada Türk varsa, harada Oğuz Türk'ü varsa, Azerbaycan Türk'ü varsa bu abideler de var. Ona göre de bu koşbaşı abideler bugün bizim pasportumuz ve bizim için çok kıymetlidir ve içeri şehrin ise bəzəyidir. Qoy gələnlər, əcnəbilər hamısı görürsünlər ki, bizim xalqımız neler yaradıb tarixdə. Azərbaycan qalalar ölkəsidir. Bu qala da bizim ən möhtəşəm qalalarımızdan biridir. Qalalar xalqın milli varlığıdır, torpağa bağlılığıdır. Şimaldan cənuba, cənubdan şimala, Azərbaycan ərazisindən çox işğalçılar gəlib keçiblər. Çox çalışıblar burada möhkəmlənməyə. Bizim xalqımız öz torpağını tərk eləməyib. Bax, bu cür möhtəşəm qalalar yaradıb, vuruşub, torpağı bugünkü nəsillər üçün saxlayıb. Bugün isə xalqımız üçün bu misilsiz sərvətdir. Sərvətdir ona görə ki, bu torpağın, Azərbaycan torpağının bizə, Azərbaycan türklərinə məxsus olduğunu sübut edən, bizim aborigenliyimizi sübut edən ən möhtəşəm abidlərdir bizim qalalarımız və bizim sənətkarlıq tariximizdir. Görün, tarixin nə qədər sınaqlarından keçib, təbiətin də sınağından keçib, döyüşlərdən keçib, qanlı vuruşmalardan keçib, bugün yaşayır, nə qədər Azərbaycan xalqı yaşayır, bizim bu qalalarımız yaşayacaq və bizə mübarizə ruhu verəcək. Çok sağ olun, size eşk olsun. Bu torpaq, bu atlar, siz yiğitler Azerbaycan'a həmişə tarix yazıbsınız. Buranın adı Dış Oğuzdur. Oğuz Türk'ünün yurdudur bu yerler. Siz bugünkü bu oyunu göstermekle, burada bu sənəti, çövkan oyunu yaşatmakla, Türk'ün qadim döyüş adetlerini yaşadırsınız. Siz bugün bu oyunu gösterende nere çektiniz? Köroğlu nere ilə döyüşə girib, o nere ilə qalib gəlib. Dədə Qorqud'da Bəkiloğlu İmran boyu, bak, Qaradonlu kafirlerle döyüşler burada gidip, o döyüşler sizin ulu babalarınız bu atlarını aparıb. Azerbaycan yiğitleri burada galip gelip. Ona göre de siz bu at oynatmakla, bugünkü bu kahramanlık oyununla sübut edirsiniz ki, Azerbaycan yaşayır, bu atların belinde Qarabağ alacaksınız siz. Bizim tariximiz müxtəlif dövrlərdə son derece amansızcasına saxtalaşdırılıb. Yalançı mənbələr yaradılıb, tarixşünaslıqda bizim tariximizdə böhtanlar atılıb və bizim memarlıq abidələrimiz, tarix abidələrimiz də saxtalaşdırılıb. Bu abidə eramızın əvvəllərində ucaldılmış qədim Alban məbəddir, tanrıçılıq məbədi, dairəvi Alban məbədi. Və bu məbəd o dövrün texnologiyasıdır. Bütün daşları, tikinti materialı, hamısı bu dairəvi isə tamamilə fərqli Azərbaycanın qədim memarlıq mədəniyyətidir. Lakin 19-cu əsrin ortalarında bura işğal olundan sonra Rus imperiyası tərəfindən o dövrdə bu Alban məbədi də saxtalaşdırılıb. 19-cu əsrin ortalarında buna xaç şəkli veriblər, güya bu qədim xristianlıq abidəsidir. Baxın, indi bu hissəni tamamilə fərqlənir.
tamamilə yeni. Sement işlədilib, çaydaş işlədilib. Deməli, tamam başqa materiallardır, başqa texnologiyadır və 19-cu əsrin ortalarının tikinti mədəniyyətidir. Bunun qədim Alman mədəniyyətinə heç bir dəxli yoxdur. Və bütün bu hamısı çalışıb bu dairəvi Alman məbədinin hər tərəfini xaç şəklində salmaqdan ötürü süni buna xaç qanadları verir. Xristiyan məbədi olduğunu sübut eləməkdən ötürü bura qondarma qəbirlərdir. Həmən o erməni qəbirləri, erməni qəbirləri də yerləşdirilir. Və bu qəbirlərin üstündə elə o erməni saxtakarları özləri öz saxtakarlıqlarını, öz qəbirləri sübut eləyir. Məsələn, bu qəbirlərin üstündəki, buyurun, 1847-19-cu əsrin ortaları, Çar Rusiyasının işğalından sonra. Bax, o tikinti bu qəbirlə eyni vaxtın qəbiridir. Amma məbəd isə eramızın əvvəlləridir. Bura qədim, dairəvi, çox nadir, künbəzvari bir məbəddir. Mən şübhə etmirəm ki, bu Azərbaycanda İslamdan, ondan qabaq xristiyanlıqdan və ondan qabaq yayılmış geniş tanrıçılıq dini ilə bağlıdır. Qədim türklərin tək tanrı abidəsidir bu. Künbəzvari abidədir. Bizim eramızdan çox əvvəllə aid bu tikintidir. Çox nadir tikintidir. Və bu künbəz tanrıçılıq məbədinin içərisində görünür o zamanki Göynük mahalının çox görkəmli bir tarixi şəxsiyyəti dəfn olub. Yəni, buranın o mahalı su ilə təmin etməsindən başqa, bir də bu ziyarətgaha görə bura çox müqəddəs bir yerdir. Və buranın qədim olmasını, bax bu qəbirdəki avadanlıqlar, qəbir daşları çox aydın sübut eləyir. Tikinti texnikası bunu çox aydın sübut eləyir və buradakı baş daşı, sübut edir ki, bu yazının meydana gəlməsindən əvvəlki abidədir. Bütövlükdə bu tanrıçılıq məbədi bizim Azərbaycanımızın tək tanrı ilə bağlı bu məzardır və Azərbaycanda da tanrıçılıqdan sonra türk qəbirləri İslamı qəbul edilər. Ona görə də bizim Azərbaycanımızda tanrı ilə Allah sinonimdir. 1930-cu ildə baş vermiş məşhur Göynük üsyançılarının divan tutulduğu yer bax buradır. Baş Göynük kəndindəki həmin o Göynük üsyançılarının qətlə yetildiyi yer bu yerlərdir. Öz əllərinlə bu yerdə quyular qazılıb. Bu quyuların hər birində bax bu ağaclar, bu ağacların hamısının altında üsyançıların cəsədləri yatır. Bir quyuda 70 nəfər, o birisində 120 nəfər, o birisində 36 nəfər. Yəni bu cür əllərinlə quyuları qazıb, quyuların qabağına sıra ilə bunları düzüb, hər 9 adama bir güllə atılıb və diri-diri öz əllərlə qazılan quyulara bunları doldurub və üstünü torpaqlayıblar. Bu dəhşəti həyata keçildiyi zaman Göynükdə 1918-20-ci illər o zaman ki, burada məşhur üsyan o Bolşevik rejiminə qarşı, Şaumiyyənə qarşı, Daşnaqlara qarşı mübarizənin gedində Göynük çox fəal iştirak eləmişdir. O zaman da burada deməli o hərəkətdə iştirak edən Türk Əhməd adında o üsyançılardan biri də bax burada uyuyur. Bu qəbrin də çox qəribə tarixi var. Türk Əhməd bu hər 9 adama bir güllə vurub ora dolduranda Türk Əhmədə arxanı çevir deyəndə deyib mən gavura düşmənə arxa çevirməm. Və onda bunların içərisindəki erməni götürüb revolveri deyib verin mənə mən ataram. Atandan sonra özünü çevirib can verinə qibləyə və itəliyib onu da salıblar. O gecə Göynüyün qadınları gəlib onun ümumi məzarlıqdan, toplu məzarlıqdan çıxardıb o kişini, Türk Əhmədi yatırıb burada dəfn eləyiblər. Allah rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən torpağının bu guşəsi Azərbaycanın ən qədim insan məskənlərindən biridir. Sarıca adlanır bu vətən torpağı. Hər metrinin altında 6000 illik, 7000 illik əkinçilik mədəniyyəti yatır. Və bu torpaq təsadüfi yerə sarıca adlanmır. Bura taxılçılığın, Şəki bölgəsində taxılçılığın vətənidir. Dəmiyə torpaqlarımızdır. Ona görə də bura sarıca adlanır. O sarıcanın bir hissəsi isə, bax bu əhatələr
bu dağların əhatəsini alıb bura Sarıcanın bir hissəsi Səbətli adlanır. Bu təpələr, buranı əhatə edən təpələr buranı sərt iqlimdən qoruyub Səbət kimi burada əkinçilik üçün gözəl bir şərait yaradır. 1918-ci ildə Daşnak Partiyasının Bakı Komitəsinin üzvü Şaumyan Bakıda hakimiyyəti ələ keçirdikdən sonra bu torpaqları da ələ keçirib burada ermənilərə məxsus bir yurt yuva yeri məskən salmağa çalışdılar və buralara erməniləri yerləşdirdilər. Daşnaklar bu strateji məkanı ələ keçirməklə bütün Şəki bölgəsini taxıldan, yəni çörək təhnəsindən Şəkini məhrum eləməyə çalışırdılar. O zaman təsadüfi deyil ki, Nurupaşıya xüsus göstəriş verilmişdir ki, o Gəncəyə gəlib çatan kimi birinci bu yerlərə Qafqaz İslam Ordusu hücum eləməli, Şəkini təhlükədən xilas eləməliydi. Lakin göynü yiğitləri 2000-ə qədər atlı buranı mühasirəyə alaraq bu daşnak yuvalarını darmadağın elədilər və daşnakları bu yerdən həmişəlik təmizlədilər. Və mən də qürur hiss edirəm ki, bu yerləri ələ keçirən, daşnaklardan təmizləyən göynü yiğitlərin, xalq dönülərinin bir dəstəsinə də mənim atam Qara Mikayıl başçılıq eləyib. Milli Məclisin üzvü Yaqub Mahmudov, görkəmli alim olmaqla yanaşı, həm də tanınmış ictimai-siyasi xadimdir. Ölkəmizin daxili və xarici siyasəti ilə bağlı məsələlərdə prinsipial vətəndaşlıq mövqeyini nümayiş etdirən Yaqub Mahmudov, bütün prezident seçkilərində ümummilli lider Heydər Əliyevin və İlham Əliyevin vəkili olmuşdur. O, prezident İlham Əliyevin çevik, və qətiyyətli siyasəti sayəsində qüdrətli dövlətə çevrilən, modernləşən ölkəmizin artıq dünyanın ən inkişaf etmiş ölkələri sırasına çıxması haqqında düşüncələrini vaxtaşırı öz seçiciləri ilə bölüşür. Şin çayı üzərində salınan bu körpü Azərbaycanın ən nəhəng körpüsüdür. 1500 metrdir bu körpünün uzunluğu. Bütün Şəkinin dağ kəndlərinlə əkin yerlərini birləşdirən körpüdür bu körpü. Bu körpü dövlətlə xalqın qəlbi arasında salınan körpüdür. Xalq bu körpünü İlham Əliyev körpüsü adlandırır. Azərbaycan xalqının son dərəcə ağırlı, ağır, öyrənilməmiş, həm də təhrif olunmuş, başdırılmış. Amma indən sonra çox açılmalı problemlərinin biri. Azərbaycan xalqına qarşı soyqırım. Soyqırımı bir tarixçi olaraq məndən ötürü bir təbliğat vasitəsi deyil. Bir siyasət də deyil soyqırımı. Soyqırım Azərbaycan xalqının tarixi gerçəkliyidir. Reallıqdır. Tarixdə çox soyqırımlar olur. Amma o soyqırımlarından ən dəhşətlisi Azərbaycan və Anadolu Türkünə qarşı olur. Onu bax, həmən bu yalançı soyqırımını təbliğ edən ermənilər eləyiblər. Və bu baxımdan da mənim üçün Azərbaycan xalqının tarixində soyqırım gerçəkliyi yoxdur ki, biz onu elmi sənədlərin ortalığa qoymalıyıq, arxiv sənədlərin ortalığa qoymalıyıq və sadəcə olaraq bununla danışmaqla kifayətlənməli deyilik. O sənədlərin hamısı əsaslandırılaraq hüquqi sənədlər halına gətirilməlidir. Və bu baxımdan da mən bu həyatımın mənası olduğu üçün indi özüm bir qədər rahat hiss edirəm, çünki Azərbaycan Respublikasının Baş Prokurorluğunla Tarix İnstitutunda bir müqavilə də bağlandı, razılığa gəldik. Elmi istintaq araşdırmaları qrupu yaradıldı. Bütün bunları hüquqi sənət halına salıb və burada 19-cu əsrin əvvəllərindən başlayaraq Azərbaycan xalqına qarşı həyata keçirilən soyqırımlarını 18-ci il martında Daşnak Şaumyanın başçılıq elədiyi Bakı Sovetinin bir avar son göstərişi ilə Daşnakların burada həyata keçirdiyi soyqırımlarını sənədlərin ortalığa qoyuruq. Bu tarixi hüquqi sənədi hazırlamaqdan ötürü biz öz arxivlərimizdən kifayətlənməliyik. Moskva arxivlərindən, Sankt-Peterburq arxivlərindən bütün o dövrün sənədlərini Azərbaycana gətirmişik və bunları çap eləməyə başlamışıq. Parisdən, Londondan, İstanbuldan, Ankaradan indi bizim 26-larla bağlı artıq Dehlidə də adamımız işləyir. Yəni dünyanın hər yerindən bu soyqırımla əlaqədə sənədləri biz surətlərini Azərbaycana gətiririk ki, sabah o tarixi hüquqi sənəd hazırlanıb dünya meydanına çıxarılanda bizim təkcə Azərbaycanda yox, dünyanın hər yerində sənədli əsasımız olsun. Və sabah biz dünya parlamentlərini bütün bu sənədlərlə müraciət eləyəcəyik, hüquqi sənədlə, Haqa məhkəməsinə müraciət eləyəcəyik ki, Azərbaycan xalqına qarşı soyqırım həyata keçirilib. Əgər dünya parlamentləri siz ikili standartlardan çıxış eləmirsinizsə, əsl soyqırım budur. Tanıyın bunu,
qınayın Ermənistan Respublikasını. Ya Allah, sən mənim xalqımın mübarizə ruhunu əlindən alma. Xar olmayaq düşmən qarşısında. Naxçıvan Azərbaycanın ayrılmaz tarix məkanıdır. Azərbaycan üçün çox müqəddəs məkandır. Naxçıvan Azərbaycan torpağının o hissəsidir ki, bu planetdə həyatın başlandığı yerdir. Nuh peyğəmbərlə bağlı bütün mifoloji materiallar bizdə yaşayır. Naxçıvanda Gəmi Qaya. Gəmi Qayada xüsusi bir nəbi yurd deyilən qədim qəbristan var. Yəni peyğəmbər yurdu, qəbristanın adı peyğəmbər yurdudur. Naxçıvan elə bir abidədir ki, Azərbaycan xalqını düşündürür ki, Naxçıvan Azərbaycanın qərb tərəfində bizim qurtaracaq torpaqlarımızı. Naxçıvandan sonraki aralıqdakı torpaqlar da bizimdir. Naxçıvanda bizim qədim tariximiz yaşayır. Nuh peyğəmbərin üzü bəri, bizim dövlətçiliyimiz Azərbaycan dövlətçiliyi. Ona görə də Azərbaycana bütöv baxılanda bütöv Azərbaycan aralıqda Zəngəzuru da, İrəvan xanlığı da, Cənubi Azərbaycan da Azərbaycan bütöv böyük bir səltənətdir. Azərbaycanın qədim abidələrindən biri olan bu abidə Sərhəd məntəqəsində 3-cü əsrdə inşa olunmuş abidədir. Bu, Böyük Baş Qafqazın, Böyük Qafqaz dağlarının ətəkləri ilə Dərbəndə qədər davam edən məşhur Azərbaycanın şimal sərhədlərini qoruyan səddin başlanğıcıdır. Keşişi məntəqəsidir. Dövlət sərhədinin qorunduğu yerdir. Və bu abidələrin davamı bütün bizim şimal-qərbi Azərbaycanın rayonların arasında Baş Qafqazın ətəklərlə Dərbəndə qədər davam edir. Qorunan abidəmizdir və Azərbaycan tarixinin ən qədim dövrlərdən başlayaraq tarixini əks etdirən ən qiymətli abidəmizdir. Azərbaycanın tarix abidəsidir. Biz müasir Azərbaycanın dövlət sərhəddindən təxminən 6-7 kilometr ölkənin içərilərinə doğru Baş Qafqazın ətəklərində çox qədim bir yaşayış məntəqəsindəyik. Sərhəddəki keşişçi məntəqəsindən bura 6-7 kilometrdir və buradakı qala divarlarının qalıqları sübut edir ki, bura çox iri bir şəhər qala yaşayış yeridir. Eramızdan əvvəllər və eramızın lap ilk əsrlərində bu cür tikilər Azərbaycanın bu bölgəsi üçün son dərəcə xarakterikdir. Bu dayandığımız bina buranın çox böyük yaşayış məntəqəsi olduğunu sübut edir. Bura heç şübhəsiz ki, ibadət yeri olub, ibadətxanadır. Və bunun bütün tağların hamısı, tikin texnologiyası, tağların bir-birindən bağlanması bu sırf Şərq Azərbaycan memarlığının çox nadir, həm də çox qədim abidəsidir. Ən maraqlısı odur ki, bu Balakən rayonu, Zaqatala bu bölgə üçün xarakterik olan hörmə üsulu, ondan sonra kərpiclərə daşı bağlama əlaqələndirən, bağlayan bu məhlul, sönmüş əhəng bura üçün son dərəcə xarakterikdir. Bu cəhətdən də bu Azərbaycanın ən nadir abidələrindən biridir və öz tədqiqatçılarını gözləyən abidədir. Müstəqil Azərbaycan dövlətinin banisi, yaradıcısı Heydər Əliyevdir. Heydər Əliyevdən bizə çox yadigar qalıb.
Amma onun şah yadigarı bugünkü müstəqil Azərbaycandır. Və bugünkü müstəqil Azərbaycanı Heydər Əliyevin bütün düşüncələrlə, onun bütün konseptual baxışları ilə İlham Əliyev idarə eləyir. Bugünkü dünyanın görkəmli dövlət xadimi. Bugünkü mürəkkəb dünyanın nəbzini əlində saxlayan, Azərbaycanı gözlənilən və gözlənilməyən bütün risklərdən qoruyan, son dərəcə çevik, çevik olduğu qədər də müdrik, son dərəcə müdrik, müdrik olduğu qədər də cəsarətli siyasət yeridən İlham Əliyev. İlham Əliyev yeni şəraitdə Azərbaycan elminə Heydər Əliyevin göstərdiyi qayğını davam elətdirir və Azərbaycan elmi tərəqqidədir. Azərbaycan prezidenti tarix elminin inkişafına xüsusi qayğı göstərir. Rusiya imperiyası dövründə, Bolşevizm dövründə tariximizin saxtalaşdırılmış səhifələri yenidən yazılır. Və bu gün Azərbaycan prezidenti elmə xüsusi qayğı göstərir. Azərbaycan alimlərinin məbədgahı olan bugünkü Elmlər Akademiyası, bu fundamental bina, bu unikal bina prezidentin göstərişi ilə təmir olundu, əsaslı şəkildə təmir olundu, həm də özünün ilk memarlıq layihəsi əsasında təmir edildi və alimlərə bəxş olundu. Bununla da Azərbaycan prezidenti Azərbaycan alimlərinə, Azərbaycan elminə yeni yol açdı, Heydər Əliyev ənillərini davam elətdirdi. Mən çox şadam ki, bizim tarixçilərimiz çox samballı və əsaslı əsərlər yaradırlar. Xüsusilə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin mövcudluğu bizə diktə edir ki, biz bu sahəyə daha da böyük diqqət göstərək. Çünki ermənilər tərəfindən bu bölgənin tarixi daim saxtalaşdırılır, daim təhrif olunur. Mən çox şadam ki, bizim alimlərimiz mənim çağırışıma müsbət cavab verərək qısa müddət ərzində bu bölgənin tarixi ilə bağlı çox gözəl və real faktlara əsaslanmış əsərlər yaradmışdır. Xüsusilə İrəvan xanlığının tarixi ilə bağlı yaradılmış əsərlər xüsusi məna daşıyır. Çünki əfsuslar olsun ki, dünya birliyi demək olar ki, bilmirdi ki, bugünkü Ermənistan dövləti tarixi Azərbaycan torpaqlarında yaranmışdır. Və bizim təşəbbüslərimiz, o tarixə müraciətimiz və konkret dəlillərlə, faktlarla öz mövqeyimizi biz əsaslandırmış ki, İrəvan Ermənistanın paytaxtı kimi Azərbaycan dövləti tərəfindən 18-ci ildə verilmişdir. İrəvan xanlığında yaşayan əhalinin əksəriyyəti Azərbaycanlar idi. Zəngəzur mahalı qədim Azərbaycan torpağıdır və süni şəkildə Ermənistana verilmişdir. Və Ermənistana Zəngəzur mahalının verilməsi nəinki böyük ədalətsizlik idi və doğma torpağımızın bir parçası Ermənistana birləşdi, bütün Türk dünyasını parçaladı. İlham Əliyevin siyasətində, həm daxili siyasətində, həm də xarici siyasətində bir amil var. Bu siyasət Azərbaycan xalqının, hər bir Azərbaycanlının, vətənin mənafeyi nədirmi, maraqları varmı? İlham Əliyevin bütün xarici daxili siyasətində Azərbaycan millətinin, bizim vətənimizin, xalqımızın maraqları dayanır. O maraqlar varsa, İlham Əliyev Azərbaycan prezidenti oradadır. O maraqlar yoxdursa, istəyir oxuyan o tay olsun, bu tay olsun, qüdrətli güc mərkəzləri olsun, İlham Əliyev müstəqil siyasət yeridir. Və İlham Əliyevin siyasətində bütün dünyada ona və ölkəmizə nüfuz qazandır. Onun üçün o çox səmimi siyasətçidir. Açıq partnyordur və bizim ölkəmizin nüfuzunu artırır. Vətən, millət sevgisi, közünü göynüklü Mikail kişinin ocağından götürən, qəlbinin istəyini gündəlik əməl işi ilə məşələ çevirən Yaqub Mahmudov bu böyük həyat amalını tükənməz bir məhəbbətlə bugün öz övladlarına, nəvələrinə aşılmır. Ömür gün yoldaşı Almaz xanımdan boya başa çatdırdıqları övladları Turxan, Aynur, Gülnur, ali təhsilli mütəxəssislərdir. Nəvələri Sara xatın, Xaqan, Alpaslan, Yaqub müəllimin xalqımızın qəhrəmanlıq tarixindən bəhs edən söhbətlərinə maraqla qulaq asırlar.
günlerden ne kadar ki vaxt geçib, kaça kaça, tələsə tələsə yaşadım. Heç bilmirəm, ömrüm bıçağına necə gəlib çıxdım. Bir onu bilirəm ki, mübarizə mənim ləkiz oldu. Mübarizə bugün də var, yarın da. Mübarizəsiz həyat yoxdur. Mübarizə məni bu günlərə çatdırdı. Heç nədə gözüm olmadı. Ancaq bir arzum, bir amalım oldu. Xalqıma, vətənimə xidmət etmək. Millətim üçün nə isə xeyirli bir iş görmək. Bugün ömrümdən, həyatımdan mənə qalan ancaq bu oldu. Qürursu keçirirəm, sevinirəm. Nə yaxşı ki, bu cür yaşadım.